Dünyaya xəbərçiliklə baxırsınız. Belçikanın paytaxtı Brüsseldə Avropa Parlamentinin plenar iclası zamanı qanunvericilər Türkiyəni qondarma erməni sol qırımını tanımağa çağırıblar. Parlamentə keçirilən səsvermə zamanı deputatların əksəriyyəti bu barədə qətnamənin lehinə səs veriblər. Qətnamədə qeyd olunur ki, Birinci Dünya müharibəsi zamanı Osmanlı İmperiyasının nəzarəti altında olan ərazilərdə öldürülən ermənilərin sayı yarım milyona çatıb. Türkiyə tərəfi səsverməni sərt şəkildə tənqid edib. Bu arada bir qrup fəal Avropa Parlamentinin qarşısında etiraz aksiyası keçirib. Fəallar bildiriblər ki, siyasətçilər tarixdə baş verən hadisələrlə bağlı qərar qəbul edə bilməzlər. Onların sözlərinə görə tarixi hadisələri məhz tarixçilər araşdırmalı və qiymət verməlidirlər.